Əlidü Əli. Kəbədə dünyaya gələn bir nəfər Əlidü Əli, hər kəsi heyrətdə qoyan mötəbər Əlidü Əli. Bizlərə anlattı və öyrətdi ki, necə düşərəf. Dərk eləyən dərk eləyir, anlayır, haradır hədəf. Hər kim əgər yolunu azıbsa geçsin Əliyə tərəf. Allahın yarattığı kamil bəşər Əlidir Əli. Kəbədə dünyaya gələn bir nəfər Əlidir Əli. Hər kəsi heyrətdə qoyan mötəbər Əlidir Əli. Onu sevən hər cümləsinin əvvəli onu çağırır. Olanda hər bir işinin əngəli onu çağırır. Ya Əli Mövla Əli Həzvət Əli onu çağırır. Zikr olunan dilində axşam səhər Əlidir Əli. Kəbədə dünyaya gələn bir nəfər Əlidir Əli. Hər kəsi heyrətdə qoyan mötəbər Əlidir Əli. Kəlamı hikmətli və ibrətamiz ürəyə yatan, cümlə bəşər dediklərindən üstün əqla batan, bir əllə Xeybər qapısını çıxardıb kənara atan, kimdir o kəs bilmək istəsən əgər Əlidir Əli. Kəbədə dünyaya gələn bir nəfər Əlidir Əli. Hər kəsi heyrətdə qoyan mötəbər Əlidir Əli. Belə olur təqdimi Peyğəmbərin ürəyi canı. Belə olur təqdimi Peyğəmbərin ürəyi canı. Əbədi olan daimi Peyğəmbərin ürəyi canı. Rəsul-i Əkrəm kimi Peyğəmbərin ürəyi canı. Layiq olan Həzrət-i Zəhraya ər Əlidir Əli. Kəbədə dünyaya gələn bir nəfər Əlidir Əli. Hər kəsi heyrətdə qoyan mötəbər Əlidir Əli. İslam Əlidir, Əli İslam dinin təməlidir o. İslam Əlidir, Əli İslam dinin təməlidir o. Mənim düşündüyümdən də bir qədər irəlidir o. Əlini sevən insanı Allah sevər, çün Əlidir o. Allahın əslanı olan bəxtəvər Əlidir Əli. Kəbədə dünyaya gələn bir nəfər Əlidir Əli. Hər kəs heyrətdə qoyan mərtəbər Əlidir Əli. Hamı gedir, mən də bir gün eyləyir və fəxrləyəm. Hamı gedir, mən də bir gün eyləyir və fəxrləyəm. Gəlib çatar həmən təyin olunmuş, sahat ölərəm. Mən ki gedib əlini ziyaret elədim, rahat ölərəm. Dilimdə ta gələnə qədər son səfər Əlidir Əli. Kəbədə dünyaya gələn bir nəfər Əlidir Əli. Çox sağ olun. Allah bizi həcərləyidən qardaşımıza can sağlığı versin. Gözəl müşahidə edir. Allah hamı var edəsin. Çox sağ olun. Rəşan hələ islamlıq. Mən də bir ələ hələ islamlıq. Kimdir o kəs bir adı saqeyi köl sərcəkir? Kimdir o kəs bir adı saqeyi köl sərcəkilib? İsmi Peyğəmbərin ismi ilə bərabər çəkilib. Kimdir o kəs bir adı saqeyi köl sər çəkilib, ismi Peyğəmbərin ismi ilə bərabər çəkilib. Kimdir o kəs adına Fatih-i Xeybər deyilib, kimdir o kəs adına Şafi-i Məhşər deyilib, kimdir o kəs onun ismindədir əsrar-ı Quran, kimdir mehrab-ı də cananına bəxş eylədi can, o kəs əlbəttə Əli. Kimdir o kəs özü dünyada nəzər var oldu? Kimdir o kəs özü dünyada nəzər var oldu? Var gücü, qüdrət üçün Heydər-i Kərrar oldu. Şiri Yəzdandır o kəs, Hüccət-i Subhandır o kəs. Şiri Yəzdandır o kəs, Natiq Qurandır o kəs. Şah-ı Mərdandır o kəs, Hüccət-i Subhandır o kəs. Şənə bak, İzzətə bak, Kəbədə dünyaya gəlib, kimdir o kəs adına gör nə qədər ayə gəlib, o kəs əlbəttə Əli. Kimdir
Kimdir o kes adına el mühünar söylediler? Kimdir o kes adına el mühünar söylediler? Kimdir o kes adına şems-i kamer söylediler? Ha Aliyum beşerum keyfe beşer söylediler? Rabbuhu fihi tezalla ve zahar söylediler? Kimdir o kes? Kimdir o kes bilesen rahi vilayet tazi? Kimdi peygamber ile seyreleyen meyrazi? O kes elbette Ali. Buyurup Ahmet-i Mürsel, buyurup Ahmet-i Mürsel bana melmin şehri, buyurup Ahmet-i Mürsel bana melmin şehri, hemin ol kes o şehrin sudari muteberi, Rabbinin emrini icra eledi peygamber, humbide seçti onu insile cinne rehber, kime mevla menem, ol keslere mevladır o kes. Allah'ın hüccetidir, naib-i tahadır o kes. O kes elbette Ali. Söylediği zarbe deyen anı başından hazret. Söylediği zarbe deyen anı başından hazret. Andola Kabe'nin Allah'ına oldum rahat. Kimdir o kes ona alem hamı heyran oldu. Kimdi mehrabi de öz kanına kaltan oldu? Kim namaz üstü gelen sahile ziynet verdi? Kim namaz üstü şehit oldu, şehadet verdi? O kes elbette Ali, o kes elbette Ali. Çok sağ olun. Təbrik edirəm Şəhriyar kardeşimizi. Onun benim de boynumda hakkı var. Deməsəm olmaz. Mənim kitabım çap olunmayıb, hələ də güclü reklamım yoxdur. Amma Şəhriyar sağ olsun hara çatıb, şeirlərimi deyib çox yerində, cəmaat reklama pul buraxır. O kağıdı tanıtdırıb məni. Saçımın bir teli olsaydı məgər, dolanardım başı var şam səhər. Saçımın bir teli olsaydı məgər, dolanardım başı var şam səhər. Yoxsa indi üzüb icran dərdi, məni can gəzdirirəm can dərdi. Kipriyim olmaq olaydı mümkün, gözübə kölgə salaydım hər gün. Ürünüb inci kimi göz yaşıva, gecə göz dağı verəydim başıva. Kaş süzüm bağım olaydım alağı, sən səhərlər dolaşıydım o bağı. Mən de gizlincə sənin tək sənəmin, hər qədəm bağışı öpeydim qədəmin. Ya dönəydim Bakının yerlərinə, toxunaydım ara bir tellərinə. Ya olaydım evimin bir otağı, beziyəydim məni bayram qabağı. İndi çağıran budur göz yağışı tökün, boynumu pəncərən altında büküm. İndi çağıran budur göz yağışı tökün, boynumu pəncərən altında büküm. Hönkürüm hər gecə çıx sən də səsə, canı təslim edeyim bir nəfəsə. Canı təslim edeyim. Qalb ismin əzizlər, necə ki mavi dənizlər, sahildəki boz qumları oxşar və əzizlər. Qalb ismin əzizlər, necə ki mavi dənizlər, sahildəki boz qumları oxşar və əzizlər. Hicran uzun olduqca əzizim bizim evdə, üst-üstə şeirlər yığılır süzdə cəhizlər. Gəzsən çəməni, bağlıq olar üstübə güllər, əlvan kəpənəylər səni kölgən kimi izlər. Sevdim yaxın oldu o qədər ruhu var ruhum, bundan yaxın olmur ana bətnində əkizlər. Könlümdə bütün sağda olanlar qəliz oldu, ömründə isə sadələşib getdi qəlizlər. Və
dərk eylə kəmal, bir dəfəlik diz çökəcəksən, 17 dəfə dəyməsə hər gün yerə dizlər. Səndən ağır eyləyirəm, dərdi nihan eyləyirəm. Səndən ağır eyləyirəm, dərdi nihan eyləyirəm. Bir gün ağır eyləməyim, gör nə fəqan eyləyirəm. Aldanıb surətə sandım səni həm dərd özümə, bilmədim dərdimi bir daşə əyan eyləyirəm. Kim görürsə səni bu dilbərə söz yoxdur deyir, mən həmin fikri sükutumla bəyan eyləyirəm. Qalqlı evin həndəbərindən çəkinir, mən qırılmış bu dağılmışda məkan eyləyirəm. Hər vida vaxtı gecəm, eylə deyirsəm qalsın, odur ki, sübh açılır, sonra ziyan eyləyirəm. Ya qovur, yer göyüzündən doğdu, nur ələnir, ya mən ağımla səni zülfü yan eyləyirəm. Ey Kemal, ey Kemal, həsrətə toy tutmağa hazırlaşıram. Sağlıq olsun bu yaxınlarda nişan eləyirəm. Axşamınız xeyir olsun. Mən də Şəhriyar qardaşınızı təbrik edirəm. Şəhriyar, buyurun olsun, gələn il övladığın xəbərini alalım inşallah. Övladığın dünyaya gəlmək xəbərini alalım. Cəmi subaylara da şad günə arzulayıram. Mən başda yadigar əmə olmağına bütün axsaqqalardan üzr istəyirəm. Bunlar qardaşlar biraz başqa mövzulardadır. Məndə də iki dənə biz tənqidi şeylər var deyərəm. Haradasa qüsurum varsa bağışlayın, ustadlar var, şairlər var burada. Amma yoxsa deyim, bəzi mən deyim. Din, ey səma. Ey səma, ağlayıb qan izin cuma. Qoy qalsın torpaqda qanlı izimiz. Bəlkə də o qanı görəndən sonra çoxalar vətəndə mübarizimiz. Hər 9 gündür xidmətə gəlir, anasın yad edir şair balası. Onunla bir yerdə döyüşməkdənsə, qoldrumda dincəlir nazir balası. Səhv saldıq dövlətlə varı dövləti. Səhv saldıq dövlətlə varı dövləti. Onun üçün gözümüz açıq yatırıq. Vaxtında düşmənə güllə atmadıq. İndi məzarlara güllər atıram. Ayrı bax qeyrətdən dəm vurur bunlar. Ayrı bax qeyrətdən dəm vurur bunlar. Heç polis qadına şirli atarmayın. Həmənki polisi boyaq səngədə gör başın qaldırıb güllə atarmayın. Qarabağ əlinin bir aylıq haqqı. Qarabağ əlinin bir aylıq haqqı. Xeyrinə, şərinə, bazarına satmır. İndiki zaman üçün 100 manat nədir? Məmurun bir günlük naharına satmır. Təhrik, 10 manat alırıq gündə. Ayaqlar əzilir, qollar göyərir. Bizim bu zəhmətin müqabilində kiminsə cibində dollar göyərir. Mən atalar görmüşəm gözdə. Mən atalar görmüşəm gözdə. Az yaşlı oğluna ara qaldırır. Bu səhvin üzündən gün gəlir oğul, atıq sıfrədə bağdə qaldırır. Axsaqqalardan üzr istəyirəm. Qız var ki, Dubayda qalır, anası deyir ki, rayona gedib tətildə. Bu da ağ yalandır, çünki bir adam nə qədər tətilə gedər bir ildə. Bir qoza qadını görürəm hər gün. Bir qoza qadını görürəm hər gün. Əl açıb dirəniz, fitoforda. Dönüb keçmişinə baxsam bəlkə də, nə baxsam aşırıq gözləyib orada. Mən ax şairiyəm, yazmasam haqqı, haqlılar inciyib məndən küsərlər. Mən ələ çox şey yazmıram, yazsam, ya məni tutarlar, ya da kəsərlər.
yani döne döne özür istəyirəm ağsaqqallardan, mənim böyüklərdən, kiçiklərdən də. Axır vaxtlar biraz gömülükdən sonra çıxan kimi kişi qırıqları mənə gəlir. Biraz onlar da ünvanlı bir sözlərim var. Qələmə almışam, üzürlü sağ, hardasa qüsur varsın. Kişilik haqqında yazmışam qərdiş. Bilməyən kişilər qoy olsun agah. Qadınlar kişinin bir parçasıdır. Həvvanı Adəmdən yaratdılar. Bir kişi özünə hörmət edirsə, qadının yanında nalayiq söyməz. Bir oğlun hər köyün döyütməyənlər, bir qızını döyənlər dizinə döyməz. Kiminsə zatında xarab vardırsa, o kəs də yaxınlıq eyləmə əl çək. 100 dəfə başa sal, düzələn deyil. Atdan atdır ya, eşşeydən eşşey. Kişi var şəxsiyyət anlamır nədir? Kişi var şəxsiyyət anlamır nədir? Kişidən çox qadın rəfiqəsi var. O kəsə məcburi kişi deyirik. Əlində şəxsiyyət vəsiqəsi var. Üzr istəyirəm ağsaqqallardan belə də mənə. Bir kiminsə qızına şər atmasan sən, sənə də şər böhtan yaxmazlar valla. Məsəl var, nə etsən çıxar qabağla, yəni ki, baxmasan baxmazlar valla. Əlindən yeməyi alan yoxdursa, yalandan təklif edirsən midir? Bir şey ki, yediyimin sonu yoxdursa, yemək üçün yaşama, yaşamaq üçün ye. Ay Eşad, bu qədər tənqidi yazma. Kim tərif yazdısa, qiymətin aldı. Köyünə kişilərdən eşitmişəm ki, kişiliyi 41-də 45-də qaldı. Kişiliyi 41-də 45-də qaldı. Çox sağ olun. Üzr istəyirəm, haqsı, qüsur varsa da olsun. Nə bilim, ey qara gözlüm, nə görüb qanda gözüm? Nə bilim, ey qara gözlüm, nə görüb qanda gözüm? Hara göz gəzdirirəm, qan gəzir ağlanda gözüm. Dilim ağzım quruyur, bir quru söz üçün gəzirəm. O gözəl gözləri bir nəmli görəndəm də gözüm. Üzübə baxmasa qan çəkmə, kədər yığnağıdır. Utanır baxmağa yara, belə görkəmdə gözüm. Səni mən huri bilib könlümü verdim, yoxsa nə bu ağlında olub, nə bəni odəmdə gözüm. Gördüyüm dərd-i bəla, dinlədiyim ahu nəva, qəlbə düşmən kəsilib həm qulağım, həm də gözüm. Qarası yaşı yuyub, ağı da al qırmızıdır. Bürünüb şad yanalıq rəmzinə matəmdə gözüm. Ey Kamal, baxma belə huri pərəst olmağıma. Bir də gördüm ki, birin tutdu cəhənnəmdə gözüm.